Gezə-gezə nüs-nüs kəndinə gəlib çıxırıq. Kəndin adının əmələ gəlməsini ağsaqqallar bir əfsanə ilə belə nəql edirlər ki, burada çox qədim bir pir var. Buraya 40 kimsə nə deyilir. Danışırlar ki, təqib edilən 40 müqəddəs şəxs bu yerə pənah gətirir. Onlar həmin pirin qaranlıq zirzəmisinə doluşub gizlənirlər. Onları təqib edənlərdən biri qabaqdakı pirin gizli yerlərini axtarır. Arxasınca gələnlərə qışqırıb deyir ki, nis-nis, yəni yoxdular. Həmin rəvayətdə göstərilir ki, təqib edilən 40 kimsənə burada yox olub. Yox-yox mənasını bildirən nis-nis sonralar nüs-nüs sözünün əmələ gəlməsi üçün əsas olur. Nis sözü indiyədək də yerli cəmaatın danışıq dilində işlədilir. Bura nüs-nüs kəndidir. Qədim Ordubadın, Qoruq Ordubadın ən yaxınlığında yerləşən kəndlərdən biri. Deməli, belə Ordubadın nüs-nüs kəndində bugün bir qız toyunu şahid olacaq. Bu toylar öz orijinallıqları ilə və qədim adət-ənənələri qorub saxlamaqları ilə məşhurdurlar. Görək, bugün bu toyda nə baş verəcək? Qolaq qəbul edirsiniz? Qəbul edirsiniz. Gəlmişsiniz də. Bizim toyumuza xoş gəlmişsiniz. Bir dənə çay. Bir dənə çay. Bugün qadın toyudur, sabahlarında kişi toyudur. Ona görə toy 2 gün və hətta belə çox uzatsan 3 gün gedir. Gözəl bir şey, programdır. Nə olur, gündüz vaxtı yemək içmək olur. Artıq gündüz bitdiyinə görə yemək içmək gedir. Birazdan artıq çal-çağır başlayacaq. Sizin də çəkə baxın. Kənd hər bir tərəfdən yenə sıldırım və əcayib dərəcədə gözəl dağlarla əhatə olunub, kəndin yolları olduqca çətindir. Kəndin çox xüsusi olaraq qeyd olunan, yad olunan yerlərindən biri çox qədim zamanlardan bəri qaldığı güman edilən bir piri var, ona qorxuluq piri deyirlər. Yəni, qorxusu olanlar həyatında nədənsə nə vaxtsa necə qorxmuş olanlar həmin o qorxunu üstündən atmaq, həmin qorxulardan qurtulmaqdan ötürü məhz bu pirə gəlirlər. Çox-çox qədim zamanlarda Ordubadın Nüs-Nüs köyündə Bəşir adlı kasıb kişi yaşayırmış. Odunçu Bəşirin bir qızı var imiş. Adı Sərvinaz, özü də çox gözəl imiş. Kəndin dəliqanlı cavanları da ölürlərmiş Sərvinaz üçün. Amma o könlünü kasıbların qoyun quzularını otaran çoban Şəhriyara veribmiş. Çomağıyla dağ kaplanını öldürən Şəhriyar da kənd qızlarının rəyinə yaman yatırmış. Nüs-Nüs köyünün varlı ağalarından Salih, Sərvinazın eşqindən dəli divanə idi. Onu qarabaqara izləyir, göz verib, işıq vermirdi. Bir gün qızı qaçırmaq istəyir. Bundan duyuq düşən Sərvinaz dağlara qaçıb Şəhriyara çata-çatda qəzəblənmiş Salihin atdığı oxa tuş gəlir və qız yaralanır. Bu zaman namusunun ləkələnməməsi üçün Allaha yalvarır ki, onu ağaca döndərsin. Sərvinazın duası eşidilir. Qız həmişə yaşıl ağaca, Salih ağa isə qaradaşa çevrilir. Günlərin birində kənddən bir nəfər həmin ağacın bir budağını kəsib təndirdə yandırır. Bu zaman kəndlinin yanında duran balaca uşağı da təndirə düşüb yanır. O vaxtdan kənd cəmaatı qorxub, ağaca yaxın düşmür. Üstündən uzun illər keçsə də bu ağaca yaxın gedən olmur. Və bura müqəddəs bir pir kimi baxırlar. Xəbəriniz var ki, Azərbaycanda forel balığı cəmi cümü iki yerdən çıxır? Yox, bilirəm. Odur ki... Bilənlər və bilməyənlərin hamısının diqqətinə, bəli, Azərbaycanda forel balığı cəmi iki yerdən çıxır. Biri Göygöl qoruğundakı həmin o məşhur Göygöldən 1556 metr yüksəklikdən, ikincisi də Naxçıvan Respublikası Ordubad rayon Nüs-Nüs kəndindən, daha doğrusu bu kəndin ərazisindən axıb gedən Dübəndi çayından. Ordubad o nadir və zəngin və o orijinal yerlərdəndir ki, heç bir kəndindən, heç bir yolundan, heç bir ağacının yanından biganə laqeyt ötüb keçə bilmirsən. Burada hər şey olduqca böyük təsirat yaradır və heyranlıq uyandırır. Vallah düz deyirəm.